Xnalıq kəndləri və Köç yolu UNESCO-nun Ümumdünya irs siyahısına salınıb. Bu barədə qərar UNESCO Səudiyyə Ərəbistanının Əriyaz şəhərində keçirilən Ümumdünya irs komitəsinin 45-ci sessiyasında verilib. UNESCO-ya təqdim edilən sənədin əsasında Xnalığın köçəri mədəniyyət təşkilidir. Rəqsləttdiyi üm bəşəri dəyərlər nəzərə alınmaqla unikallığı ilə seçilən bu zəngin irs Xnalıq və Köç yolu mədəni landşaftları adına sənədi 2021-ci ildə Ümumdünya irs komitəsinə təqdim edilib. Qeyd etdirlər ki, UNESCO-nun Ümumdünya irs siyahısına daxil edilən ərazi 6 inzibati rayonundan keçir və ümilikdə 45 min hektara yaxındır. Müvafiq olaraq 109 min hektardan çox bufer zonadan ibarət böyük bir mədəni landşaftı əhatə edir. Dünya irs siyasətinə salmış ərazə köçəklərə aid qədim tarixi qəbiristanlıqlar, müqəddəs yerlər, pirlər, tarixi körpülər, bulaqlar kimi maddi mədəniyyət nümunələri var. Xüsusilə də Xənalıq və Köç yolu Azərbaycanın UNESCO-nun Dünya irs siyasətinə daxil edilən 4-cü mədəni irs ərazisi olub. Bundan əvvəl Şirvanşahlar sarayı və Qız qalası ilə birlikdə İçərişəhər, Qobustan qaya sənəti mədəni landşaftı Xan sarayı ilə birlikdə şəhərin tarixi mərkəzi də Ümumdünya irs siyasətinə xəletləb. Dək ki, dəki bir gün öncə UNESCO-nun Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında Hirkan meşələri Azərbaycanın ilk təbiət irsi ərazisi olaraq UNESCO-nun Ümumdünya İrs siyasətinə daxil olunub.